Xəbərlərə keçməmişdən öncə hər birinizdən xahişimiz zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni dığaları şikayət atmasınlar və hər kəs videonu bəyənsin ki, ən son xəbərləri sizlərə çatdıra bilək. Əməkdar artist Nigar Şabanovanın anası komaya düşüb. Yeni Sabah az xəbər verir ki, bu barədə sənətçi Instagram səhifəsində məlumat verib. O bildirib ki, anası günlərdir komadadır, oyan qurban olub. Ana, gəlirəm. Nazlı qızım, aç gözünü, oyan, sən məni tək qoyub getmərsən, buna inanıram. Mənim atamdan səndən başqa heç kimim yoxdur. Oyan, sən güclüsən, mən sənsiz çox yaşaya bilmərəm. Gözümün nuru, xanım, anam qolumu, qanadımı qırma. Anam komadadır, dua edim. Allah dualarınızı eşidər. İnanıram ki, məni həqiqətən sevənlər var. Bir neçə gündür ki, susuram, paylaşmıram, amma həqiqətən dualarınıza ehtiyacım var. Anamsız mən heç kiməm. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələr aktiv şəkildə Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin bərpa edilməsində iştirak edəcəklər. Reportun məlumatına görə bunu Ağdamda səfərdə olan Özbəkistan Respublikası Prezident Administrasiyası yanında İnformasiya və Kütləvi Kommunikasiya Agentliyinin direktoru Asadcığın Xocayev bildirib. Onun sözlərinə görə artıq Özbəkistan ərazilərin bərpa edilməsi prosesində iştirak etmək üçün öz köməyini təklif edib. Biz hazırda mütəxəssislərlə birgə bərpasında iştirak edəcəyimiz obyektləri müəyyən edirik və inşaatçılarımız bu ərazilərə gələrək obyektlərin bərpa edilməsində iştirak edəcək. Məndə olan məlumata görə Özbəkistan bir məktəbi təmənnasız bərpa edərək Azərbaycan xalqına hədiyyə edəcək. Hazırda Özbəkistan inşaatçıları tərəfindən bərpa ediləcək obyektlərin siyahısı dəqiqləşdirilib. Hesab edirəm ki, yaxın zamanda əməkdaşlığımızın bəhrəsini görəcəyik. Rusiya sülh məramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. Mitbat az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin Dağlıq Qarabağ münaqişəsi zonasında Rusiya sülh məramlı kontingentinin aprelin 10-unu olan fəaliyyəti ilə bağlı məlumatında bildirilir. 27 müşahidə məntəqəsində Rusiya sülh məramlıları vəziyyəti gecə-gündüz izləyirlər. Atəşkəs bütün təmas xəttində müşahidə olunur. Rus sülh məramlıları Şuşa Qırmızı Bazar-Qacar marşrutu boyunca bir karvanın müşahidə olunmasını təmin etdilər açıqlamada deyilir. Nazirliyin məlumatına görə Rusiya sülh məramlı kontingentinin nümayəndələri Rusiya humanitar missiyası ilə birlikdə Xocalı rayonunun Pircamal kəndində humanitar aksiya keçirib və bu müddət ərzində sakinlərə zəruri əşyalar, tibbi avadanlıqlar və qida məhsulları təhvil verilib. Humanitar yükün ümumi çəkisi 1,2 tondan çox idi. Humanitar aksiya zamanı Rus sülh məramlıları Rusiya humanitar missiyası adından qatlanan çarpayları, yorğanları, yastıqları, qaz sobaları və digər əşyaları Pircamal qəsəbəsində yaşayan 15 böyük ailəyə və məcburi köçkünə verdilər. Ailələrə kömək etməklə yanaşı, bir tonometr, nəbz ölçən cihaz, qan glukozu ölçən cihaz, termometrlər və digər tibbi əşyalar kəndin tibb mərkəzinə təhvil verilib. Qeyd olunub ki, humanitar minalardan təmizləmə mərkəzinin minalardan təmizlənməsi qrupları Dağlıq Qarabağ ərazilərinin minalardan təmizlənməsi üzrə işlərini davam etdirirlər. Gün ərzində 7 bina yoxlanılıb, 11 hektar ərazi, 5 kilometr yol təmizlənib, 9 partlayıcı maddə aşkar edilib. Ümumilikdə 23 noyabr 2020-ci ildən bəri 1957 hektar ərazi, 602 kilometr yol, 1691 yaşayış evi. O cümlədən 30 sosial Azərbaycanın işğaldan azad olmuş hər Ağdam şəhərində təmizlənmədə olan 5 milli dövlətlərin əməkdaşlıq şurasının informasiya və media üzrə məsul nazirləri Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasında baş verə biləcək hadisələrin qarşısını almaq üçün səhərli səhər iştirakçılarına Azərbaycan və Ermənistan silahlı qüvvətlərinin baş qərargahlarıyla davamlı qarşılıqlı əlaqə saxlanmalıdır. 1870-ci illərdə memar Kərbəlayı Səfixan Qarabağı tərəfindən tikilib. Bu məscid Qarabağ Məscid Memarlığı Məktəbinə aiddir. Ermənilər tərəfindən dağıntılara məruz qalan Ağdam Məscidinin minarələri daxildən sökülüb, tavanı bir neçə yerdən uçurulub, dizayn və yazıları bilərəkdən yararsız tanınmaz vəziyyətə salınıb. Diqqətə çatdırılıb ki, Ağdamda törədilən dağıntılar erməni vandalizminin və barbarlığının bariz nümunələridir. Ermənilər işğal etdikləri digər rayonlarda olduğu kimi Ağdamda da ölkəmizin tarixi mədəni irsinə qarşı misli görünməmiş vandalizm aktları həyata keçiriblər. Rayondakı bütün abidələr, mədəniyyət ocaqları, məscidlər, qəbristanlıqlar dağıdılıb, təhqir olunub, bəziləri isə erməniləşdirilib. Dövlət Statistika Komitəsinin məlumatına görə Azərbaycanda bu ilin əvvəlində 1228,8 min pensiyaçı olub. Ancaq 2017-ci il iyulun 1-inə olan məlumatda isə Dövlət Sosial Müdafiə Fondunda 1328,4 min nəfər pensiyaçının qeydiyyatda olduğu bildirilib. Rəsmi açıqlamaya görə ötən 3,5 ildə pensiyaçıların sayı ümumilikdə 100 min azalıb. Üstəlik, əmək pensiyaçılarının sayında da azalma var. 3,5 il əvvəl 1328,4 minin 59,4% yaşa görə pensiyaçıların payına düşüb. 3,5 il sonra isə 1228,8 minin cəmi 58,3% yaşa görə pensiyaya çıxanlar idi.
2017-ci il iyulun 1-dən Azərbaycanda pensiya yaşı artırılıb. Dəyişikliyə əsasən kişilər və qadınlar üçün pensiya yaşı 65-ə qaldırılıb. Lakin bu müddət mərhələli şəkildə tətbiq olunacaq. Kişilər üçün nəzərdə tutulan 63 yaş həddi 2017-ci il yanvarın 1-dən başlayaraq 2021-ci il yanvarın 1-nədək. Qadınların yaş həddi 2017-ci il yanvarın 1-dən başlayaraq 2027-ci il yanvarın 1-nədək hər il 6 ay artırılmalıdır. Buna qədər kişilərdə pensiya yaşı 63, qadınlarda isə 60 olub. İqtisadçı keçmiş deputat Nazim Bəydəmirli də pensiyaçıların sayının 100 min azaldılmasını Azadlıq Radiosuna şərh edərkən xatırladıb ki, Milli Məclisdə 4 il əvvəl qəbul edilən qanuna görə pensiyaya çıxmaq müddəti uzadılıb. Hazırda qadınların pensiyaya çıxmaq yaşı 62-dir. Hər ildə yarım il artırılır. Kişilər isə 65 yaşda pensiyaya çıxır. İkinci amil bu günlərdə açıqlandığı kimi müvafiq nazirliyin 90 minə yaxın pensiya işinin ləğv etməsi ilə bağlıdır. Başqa bir səbəb yaşlı insanlar arasında vəfat edənlərin sayının artmasıdır. Pensiyaçıların sayı belə azalırsa, pensiya yaşının azaldılmasına yenidən baxılmalı deyilmi sualına gəldikdə Nazim Bəydəmirli bildirib ki, pensiya təminatı klassik anlamda işləyənlərin vəsaiti hesabına pensiyaçıların saxlanılmasıdır. Qanunda da pensiyada qalma müddəti 12 il götürülür. Əgər BMT-nin hesabatında Azərbaycanda orta yaş həddi 72-dirsə, aşağı yuxarı 6-7 il pensiyada qalma müddəti var. Ona görə sual yaranır, niyə pensiyaya çıxma yaşı artırılır? Görünən oldu ki, Dövlət Sosial Müdafiə Fondu yığılan vəsaitlərlə pensiya təmin etməyin mümkünsüz olduğunu hesab edir. Bu mənada hökumətlər pis idarə etmə səbəbindən pensiya pulunu tapmırlar deyə pensiyaya çıxma yaşını artırırlar. Bu ənənə çox pisdir. Məncə pensiya yaşı 60 yaş hesablanmalıdır. Deputat Vüqar Bayramov da keçmiş həmkarı kimi 2017-ci ildən Azərbaycanda pensiya yaşının artırıldığını xatırladıb. O vurğulayıb ki, ondan sonra hər il pensiya yaşı 6 ay artırılır. 2020-ci ilin iyulunda kişilərin pensiya yaşı 65, qadınlarda isə pensiya yaşının artırılması prosesi davam edir. O baxımdan bu dəyişikliklər sayı təsir edən amillərdən oldu. Deputat eyni zamanda vurğulayıb ki, əmək pensiyaçıları ilə bərabər əlilliyə görə pensiya alanların sayında da azalmalar var. Azərbaycanda əlillərin ümumi göstəricisi əhalinin 6%-ni təşkil edir. Amma əlilliyə görə pensiya alanların payı ümumi pensiya alanların 30%-idir. İnkişaf etmiş ölkələrdə bu rəqəm 12-20% ətrafında dəyişir. Son illərdə 17 min saxta əlillik təyinatları aşkar olunaraq ləğv edilib. Bu da pensiya alanların sayına təsir göstərib. Vüqar Bayramov təklif edir ki, qadınların pensiya yaşı kişilərin pensiya yaşından fərqləndirilməlidir. Qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edirik. Xüsusən də 60 yaşdan sonra qadınların dəstəyə daha çox ehtiyacı var. Həmin yaş dövründə onların sosial təminata ehtiyacları çox olur. Ona görə də biz bəzi inkişaf etməkdə olan ölkələrdə olduğu kimi qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edirik. Ötən gün Azərbaycanın Qarabağ bölgəsində Rus sülh məramlılarının məsuliyyət zonasında məskunlaşdırılan ermənilər arasında aparılan test yoxlaması nəticəsində daha 11 ermənidə yoluxma aşkarlanıb. Axaraz erməni mediasına istinadla xəbər verir ki, ötən gün cəmi 57 test aparılıb. 57 testin 11-nin nəticəsinin müsbət çıxması isə ciddi faktdır. Ümumilikdə bu ilki yoluxma sayı 666-dır. Hazırda 27 nəfər xəstəxanada qalanları evdə müalicə alır. Qeyd edək ki, Rus sülh məramlılarının Qarabağa köçürdüyü ermənilərin rəsmi sayı 52.700-dür. Rus sülh məramlıları onlara pulsuz tibbi xidmət də göstərir. Təbibə yaxın olan mənbələrin verdiyi xəbərə görə aprelin 15-də operativ qərargahın brifingi olacaq. Nocomment xəbər verir ki, brifingdə karantin rejiminin sərtləşdirilməsi gözlənilib. Böyük ehtimalla yenidən SMS icazə sistemi aktivləşdiriləcək və ictimai yaşa obyektlərinin fəaliyyəti dayandırılacaq. Dövlət qurumlarında personalın yarısının işləməsinə icazə veriləcək. Eyni zamanda hər iki peyvənd dozasını almış şəxslərə böyük imtiyazlar nəzərdə tutulub. Azərbaycanda aprelin 12-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Baku VS-ə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 8-10 dərəcə, gündüz 17-22 dərəcə isti, Bakıda gecə 8-10 dərəcə, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək, nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Sabah Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteo əsas insanlar üçün əsasən əlverişlidir. Aprelin 12-sində Azərbaycanın rayonlarında əsasən gecə və axşam bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Gecə və səhər saatlarında duman. Şərq küləyi əsəcək.
Havanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 10-15 dərəcə isti olacaq.